İbadın əməyi, ibadın səyi, ibadın qorxmazlığı, ibadın cəsarəti sayəsində biz burada hal-hazırda yaşayırıq. Ona belə bütün o yaşlıları deyirəm, hamımız ölənə qədər minnətdarıq. Elə cəsur olanlar tarix təkdə yetişdirər. Sonuncu əməliyyatdan geri dönərkən ibad və kəşfiyyatçısı Akif Sultanov minaya düşdü. Akif həlak oldu. Akif sürücü bura şəhid oldu. Onun müəyyən qalıntıları, qırıqları burada bastırılıb bir abidə gəlir. İbad ağır yaralandı. 28 gün komada qaldı. Boğaz maşını idi. Rəhmətli oturdu maşına. Mən dedim, maşını xoruda sür gedək. Mən də oturdum. Mən tərəfə qapı bağlanmırdı. Xarab idi, ağac taxıb bağlayırdıq. Deməli, Boğaz maşını yerindən dəvərdəndə o taxta düşdü yerə. Dedi, saxlayın. Dedim, yox, saxlama. Mən də bir əzərbəşmişdim. Dedim, yox, saxlama. Sür, qapını qoluma tutdum. Yorulmuşdum. Elə qapını qoluma tutub yatdım. Yəni, yadıma qalan budur. Bir də sonra ayıldım ki, qostadı. Yaşaması sual altında idi. İbad həyatla ölüm arasında mübarizə aparırdı. Və o, bu sınaqdan da çıxdı. İbad Hüseynli bir qəhrəmandır. Ona sən xalqımızın milli qəhrəmanısan, dedi ulu öndərimiz Heydər Əliyev. İbad Hüseynli Azərbaycan türküdür. O bütün türk dünyasının qəhrəmanıdır. İbadın qəhrəmanlığını qiymətləndirən qardaş Türkiyənin, demək olar ki, bütün şəhərlərində qəhrəmanla görüşlər keçirilir. Qarabağ həqiqətləri onun dilindən eşidilir. Qəhrəman Maraşda aldığı şərəf ordeni, Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla və Başbakan Əhməd Davudoğlu ilə görüşləri Türk gəncliyinə örnək olan İbad Hüseynli qəhrəmanlığına verilən ən böyük dəyərdir. Azərbaycanı azadlığa gətirən oğullar sırasındadır İbad Hüseynli. Şəhid olmasa da, şəhidlik zirvəsinə qədər ucalan Azərbaycan əsgəridir.